Ayşenur, Ayşe Lale. Ama Efraim Efraim değil. Bu Efraim kimdir axı? Ben onu çok yaxşı tanıyorum. En sevdiğim miksuduz f***ler ve kanıdı. Köhne sevgilim veganıdı. Saxladığı pişiyi ikiye bölüb özünə getirmişəm. Açıq olmaq istəmirəm, rap artisti. Anormalam nədəsə rapperlər yoxum, mirim tedbad edib. Və layiq olduğum ölüm isə idamdır bi. Girdim yeni qismə, sevimsiz əməni. Hissləri yeridib, sərt geyidibsə ruhumu həyat. Göbərmirəm, tanrı mənə bu canı verib, amma geri istəmir. Gecə bir qız küçədə yeriyirsə, verib iskə. Özünü ona arxadan hücum edirəm, bədəninin qanısa enirdiysə. Mən günün ikinci yarısına qədər feministəm. Onlar məni görüb geri qaçardı, mənsə yenidən çağırıb, sonra yeni bacarığım olan yarab öldürməyi tətbiq edərdim. Arxa baxcağımdakı torpaqlar əkimir açardı. Qəlibləşmiş tiplərdən əmənə deyirlər vəşi və ortalığı devirən canlı. Düşkünəm kefimi otostop çəkdiyim qadın sürücülər heç vaxtı sağ-salama devinə çatmır. Başında biri dedi çıxıram pula, məndə saçından tutub başını çırpıram rula. Vururam sifətini yaralı yanudar və var gücüyle bağırır o yalvarıram burax. Qorxudan şalvarından su axır, nəhayət hər bir yerini qanadıram bura. Mən ağalı və murdar, qadın böyük qüvvədə, amma niyəsə həmişə mənə aldanırlar bular. Mən eləyəndə tez-tez flow, qalxır qızların beynində tez-tez tron. Və ərkən gələr referləri kusayır, referlərlə yatanda onlar üçün bu flex olur. Birinci deyirlər gəlcə ostolaq, sonra yatağa keçirir, başa salıram kimdir bossona. Soxuram anusuna toz soram və sovurur içalatını içəri, sonra çatrosla bağlayıb yatağa gedirəm bir dəfəli və çıxmır ilərlə o cibirlərdə səs soraq. Əlqə rəssularla onlara əza verməyi sevirəm, istəmədən alıram həz buna. Necə ki tüketmədən fast food, ha-ha. Danışan alter ego mu onlara, əza bezilyə baxırır içində bu səs durma. Sən lənət, umma, sıfa.